Deyir ölürəm əmioğlu. Deyir ölürəm əmioğlu, dağlara getsən zirvədən bir ovuc qar gətir, nə olar? Dərdimi bölməyə yer tapanmıram, dərdimi bölməyə yer gətir, nə olar? Niyə gətirmədi? Qardamı yoxdu, həsrətin çəkdiyim o yardamı yoxdu, bağında, bağçanda nardamı yoxdu, gir bağa bir dənə nar gətir, nə olar? Deyir, hər gələn qəm kədər gətirib mənə, xoş günsə gətirən yoxdu bir dənə, yaralı ürəyimi vermişəm sənə, apar yaralarını, sar gətir, nə olar? Deyir, əmi qızı qar istəmişdin, gedib gətirərəm qarı sənin üçün, mənim də yoxumda. Yar istəmişdim, bəs mən ardan tapım yarı sənin üçün. İzin ver, yaradım bəstə könlünə. Düzərəm güllərdən dəstə könlünə. İndi nar düşübdü xəstə könlünə. Eybi yox, taparım narı sənin üçün. O qəmi, kədəri bənzədib dağa. Gərək yox yolunda qurban olmağa. Yaralı qəlbinə dərman olmağa. Gələrəm qəlbi və sarı sənin üçün. Gələrim qəlbi və sarı sənin üçün.